Bizim baş sponsorumuz dostlar bildiyiniz kimi 40 ilin qəhvəsidir. Alın bunlardan için. Çox belə qəşəng dəmləyirsən, içirsən, çox əladır, superdir. Hazırda əlimdə gördüyünüz baxın Nescafe 3-ü birində. Qəhvənin balası. Alın bunlardan için. Bizim baş sponsorumuzdur. İkinci sponsorumuz bildiyiniz kimi baxın Lazer Laguna daşlarıdır. Artıq lazerə da getməyə ehtiyac yoxdur. Ay nə bilim 25 manata deyirlər, komple eləyirlər, nə ağarırlar. Boş şeylərdir. Bunu evdə də özünüz də eləyə bilərsiniz. Bunun yekə iri daşları var. Stromatellardan alırsınız. Məndə biri var, hamamdadır. Onu bax divara, çiməndə qəşəng sürtürsən kürəyiniz adını, özü tərtəmiz tük yolur. Tük yolan deyirlər. Laguna daşı ağlınızda qalmasa elə desəz tük yolan verəcəklər. Haramızı sıxaq, harda tük varsa oranı. Yumşaq ət zat tərəfə də yox. Onlar üçün deyil. Onlar üçün stanok var da qız cəmdəyin yansın. Elə sual mənə nə verirsən? Şey alıb. Bunun üçün bax jilet var. Ay qız. Qız ölməyəsən səni.